Ey Zəhra, bayram edir səni sevən hər ürək. Ey Fatimə, sən göstərdin peyğəmbərə itaat, sən göstərdin böyük günlər mətana, daha doğmaz mərdanalar sənincə. Çatmaz sənə kimsə təqva imanda, Allah səndən bəhs elədi Quranda, xidmətində durdu Cibril mələk. Atan üçün soysuz deyib gülənlər, indi baxsın cəhənnəmə gedənlər, milyonlarla seyidlərlə biz gülək. Atan Rəsul xanım Xədicə anam, Yarun Əli dörd övladın Gülbadan, Zuhr eyləsin oğlun sahib əz-zəman, bağçalarda ətir saçan gül çiçək. Ya Fatimə, Fatih sənə öz adından ad etdi, gəlişinlə aləmləri şad etdi, azansı da mövlüd günü yad etdi, bugün bayram ən xoş arzu xoş dilək. Ya Allah'a emanet olun.